Sürətli kimya kursumuza hoş geldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu sulfit turşusudur. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə sulfit turşusunun veya hidrogen sulfidin molekul quruluşu ilə tanış olaq. Hidrogen sulfid bucaq quruluşlu birləşmədir və bucaq arasında, hidrogen atomları arasında qalan bucağın qiyməti 92,1 dərəcədir. Kükürt hidrogen rabitəsinin uzunluğu 133,6 pikometrdir. Burada isə biz molekulun başqa bir formadan görünüşünə baxırıq. Buradan gördüyünüz kimi kükürt və hidrogen atomları arasındakı bucağın 92 dərəcə olmasının səbəbi odur ki, kükürt atomu bu birləşmədə hibridləşməmişdir. Onun elektron bulutları, yəni dolmuş elektronları burada şəkildə öz əksini tapmışdır. Təbiətdə tapılmasından gəlin danışaq. Kükürt bir çox mineral su mənbələrinin tərkibində rast gəlinir. Həmçinin o vulkanik qazların və geotermal su mənbələrində də rast gəlinən bir qazdır. İndi isə kükürdün, daha doğrusu hidrogen sulfidin alınmasından danışaq. Hidrogen sulfidi laboratoriyada almaq üçün sulfidlərə daha qüvvətli turşularla təsir edirlər. Məsələn, dəmir sulfidə xlorid turşusuyla təsir etmək və ya dəmir 2 sulfidə, yəni burada bilirsiniz, dəmir dəyişkən valentli olduğu üçün valentli deyilməlidir. Dəmir 2 sulfidə sulfat turşusuyla təsir etməklə almaq olar. Sənayedə hidrogen sulfid alınmır. İndi isə fiziki xassələrindən danışaq. Hidrogen sulfidin kimya formulunu görürsünüz. Molekul kütləsi 34,1 gram bölünsün moldu. Qaynama temperaturu -60 dərəcə Selsiyə, sıxlığı 1,36 kilogram bölünsün kubmetrdir. Ərimə temperaturu 85,5 dərəcə Selsiyə, suda və spirtdə həll olan bir maddədir. Bilməlisiniz ki, hidrogen sulfid zəhərlidir. Onunla nəfəs almaq ölümlə nəticələnə bilər. Kimyəvi xassələrindən danışaq. Hidrogen sulfid su qədər davamlı deyil. Su, bilirsiniz ki, 2000 dərəcəyə qədər qızdırıldıqda parçalanmır. Amma hidrogen sulfid cəmi 350 dərəcə Selsiyə qızdırıldıqda hidrogenə və kükürdə parçalanır. Hidrogen sulfidin yanma reaksiyasını görürsünüz. Az öncə, bir öncəki videoda daha doğrusu biz bunun natamam yanmasını gördük. İndi isə hidrogen sulfidin tam yanma reaksiya tənliyini görürsünüz. Növbəti hidrogen sulfidin natamam yanma reaksiya tənliyidir. Az öncə qeyd etdiyimiz tənlik. Hidrogen sulfidin bromla reaksiyası var. Kükürt plus hidrogen bromida əmələ gəlir. Hidrogen sulfidin SO2 ilə reaksiyası ilə az öncə tanış olmuşduq. Oradan da kükürt və su əmələ gəlir. Hidrogen sulfid nitrat turşusuyla qarşılıqlı təsirdə olur. Bu zaman sulfat turşusu NO və su əmələ gəlir. Hidrogen sulfid disosiasiya edir. Və bildiyiniz kimi 2 əsaslı turşu kimi 2 mərhələdə disosiasiya edir. Geri gəlmişkən hidrogen sulfid zəif turşu olaraq qiymətləndirilir. Ona görə də reaksiyalarda H2S şəklində saxlanılır. Yəni ionlara ayrılmış şəkildə yazılmır. Söhbət ion mübadilə reaksiyalarından gedir geri gəlmişkən. Burada isə hidrogen sulfidin duzlarla reaksiyasını görürsünüz. Əgər reaksiya məhsulu kimi əmələ gələn duzlardan biri çöküntüdürsə, bu reaksiyalar baş verə bilir. Yenə də analoji reaksiyadır. Mis sulfid çöküntü olduğu üçün reaksiya baş vermişdir. Həmçinin burada qaz halında ayrılan hidrogen kloridi də görürsünüz. Yenə bir sulfid turşusu duzu var burada. Natrium sulfid. Su ilə reaksiyaya daxil olmuş, yəni hidroliz etmişdir və hidroliz məhsullarını görürsünüz. Bu cür hidroliz nəticəsində mühitin hansı rəngə, daha doğrusu hansı xassiyyə malik olacağı da aydındır. Qələvi qüvvətli olduğu üçün mühit qələvi reaksiya göstərir. Bu məsələlər yaddan çıxıbsa bizim həmin mövzu ilə bağlı video çarxımızı izləyə bilərsiniz. O da orada mövcuddur. Burada isə alüminium sulfidin su ilə qarşılıqlı təsirini görürük, yəni onun hidrolizi. Bu hidroliz dönməyən bir hidrolizdir. Görürsünüz ki, hidroliz məhsullarından biri çöküntü, digəri isə qaz halında olan bir maddədir. İndi isə tətbiqindən danışaq. Maraqlıdır ki, orta məktəb şagirdləri üçün hidrogen sulfidin heç bir tətbiq sahəsi yoxdur. Lakin biz hidrogen sulfidin tətbiq sahələrini araşdırmışıq. Lakin orta məktəb proqramına aid olmadığı üçün bu video çarxı mövzusu deyil. Əgər maraqlı olsa, yenə də sadəcə Facebook üzərindəki səhifəmizdən həm məlumatları tapıb tanış ola bilərsiniz. Təyinindən danışaq. Sulfid ionunu
Yani hidrojen sulfidin terkibindeki o S2 menfi iyonundan danışırıq yeri gelmişken, sulfid iyonunu duzanın karakterik rengine göre təyin edirlər. Burada həmin reaksiyalardan birini görürsünüz. Mis nitrat, daha doğrusu mis 2 nitrat hidrojen sulfidlə reaksiyaya girir, çöküntü əmələ gəlir, mis sulfid çöküntüsü və burada nitrat turşusu formalaşır. Və burada bir cədvəl var, müxtəlif sulfidlərin rəngləri verilmişdir. Rənglərin adını oxumağa ehtiyac yoxdur, xanaların rəngi artıq hər şeyi deyir. Formullarda nə hansı məlumat lazımdır deyir. Məsələn, arsenin sulfidi, yəni arsenik sulfid sarı rənglədir və xana sarı rəngə boyanmışdır. Veya misin 2 sulfidi qara rənglədir, xana qara rəngə boyanmışdır. Bunun kimi istənilən bir birləşmənin rəngini görə bilirsiniz. Yəni, ingilis dilində olan adları oxumağa elə də ehtiyac yoxdur. Bu video çarxımızı da burada bitirdik. Quiz yaddan çıxmasın. Aşağıda quiz linki var. Həmin linkə daxil olun. Nəticələriniz 80%-dən aşağıdırsa qayıdıb video çarxı bir də izləməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.